Əziz hörmətli tamaşaçılarımız, keçən həftə Texnopark verilişimizdə bir sual səslənmişdi və həmin sualın düzgün cavabını tapan şəxslər artıq Texnopark verilişin qonaqlarıdır və bizdən dəyərli hədiyyələr əldə etmiş olacaqlar. Özünüzü təqdim edin. Mehdiyə Cəlal. Qaran Hüseyin. Cəlal, keçən həftə hansı sual səslənmişdi? Biz Texnopark verilişinə baxırdıq və sual səsləndi ki, Texnopark sizin evinizin neçə dəfə qonağı olubdu. Və biz dostumla bir yerdə idik və cavabı ikimiz də dedik C-di, o 100 dəfə olub və biz 10 telefonun yaxındaydı və biz tez göndərdik. Və telefonda dedilər ki, biz qazandıq, biz çox sevindik, sizin verilişinizə tez-tez baxırıq və çox sevirik onu, sizin verilişinizə can sağlığı və sizin verilişiniz superdir. Təşəkkür edirəm. Sən nəsə demək istəyirsən? Bəli, mən dostlarıma salam göndərmək istəyərdim. Onlar da bu verilişi tez-tez izləyir. Və dostumun elə fikrindən razıyam məndə. Sizin verilişiniz superdir və sizə uğurlar. Çox sağ ol, təşəkkür edirəm. Siz qalibsiz və bizdən sizə pizza ata 2 nəfərlik xüsusi dəvətnamədir. Gedib orada ləzzətli pizzaların dadına baxa biləcəksiniz. Bu birinci hədiyyəm. Planetarium 2 nəfərlik xüsusi dəvətnamə. Gedib orada gözəl filmlər izləyə biləcəksiniz. Game Center 2 nəfərli dəvətnamə, gedib orada Archery, Bowling, Laser, Battle və digər müxtəlif oyunlar var, gedib orada gözəl strateji edə biləcəksən. Və Game Zone 2 nəfərli xüsusi dəvətnamə, gedib orada PlayStation 3 detir, gözəl strateji edə biləcəksən. Buyur, sizə uğurlar arzu edirəm, həmişə bizim verişimizi izləməkdə davam edin.